aleyküm, mənim dəyərli izləyicilərim. Deməli, bu gün Digah qəsəbəsindəyik. Digah yazılan yerdən, bax sağa sönəndə gəlirsən, bax bu yoldan, bax dördüncü yerdən gəlib girirsən məhəlləyə. Bax görürsüz məhəlləsi. Şən məhəlləsi var, görürsüz yer asfaltdır. Bax görürsüz geniş, əsas genişdir məhəlləsi. Bax belə bir məhəllədə 2 mərtəbəli, 6 otaqlı, 2 sotun içində həyət evi satılır. İndi burada biraz yaşayış yoxdur deyə bax həyət biraz bir baxımsızdır da. İndi şöyle qəşəng emosiyasını zan çəkirsən, yəni super ev olur. Bax belə 6 otaqlı mənzildir. Sənədi də kupçadır. Qiymət də 148 min manatdır. Biraz işıqda burada biraz şey var. İndi göstərəcəm onu işıq. Ah, bura evin girişidir. Bu ikinci mərtəbəyə qalxır. Bura kuxnasıdır. Bax görürsüz qəşəng səliqəli. Burada lamışka yoxdur deyə telefon işığından mən istifadə edirəm bura. Bura zalıdır. Hə. Bura bir otaqdır. Lamışkası zəifdir, üzr hesab eləyin. Burada hamam tualetdir. Görürsünüz. İki mərtəbəlidir, altı otaqlıdır. İki otaq aşağıda yerləşir, dörd otaq da yuxarıda. İndi ikinci mərtəbəsini göstərirəm sizə. Dörd otaq da yuxarıdadır. Təmirlidir. Deyim ki, sizə əşyası satılır. Bura belə bir otaq. Bu da qəşəng səliqəli bir otaq, desk otaqdır bura. Burada deskidir. Qəşəng səliqəli. Burada bir yataq otağıdır. O altı otaqlıdır da. Burada da tualet var. Ayaq yolusu burada da var. Genişdir. Onun onadır. 200 kvadratdır. 2 mərtəbəlidir, 6 otaqlıdır. İstəyən olsa əlaqə saxlasın. Gətirək göstərək inşallah. Kanalıma abunə olmağı unutmayın. Zənglərinizi də gözləyirik.